Belarusda keçirilən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının samitində əsas müzakirə mövzusu alyansa üzv ölkələrlə vahid hava hücumundan müdafiə sisteminin formalaşdırılması olub. İclasda təşkilat üzvlərinin qarşılıqlı fəaliyyəti, o cümlədən regional və beynəlxalq problemlər müzakirə edilib. Amma üzv olmasına baxmayaraq Ermənistan hökuməti toplantıya qatılmayıb. Çünki uzun müddətdir rəsmi İrəvan Rusiyanın patronajlıq etdiyi təşkilatlarda iştirakdan imtina edir, birgə təlimlərə qatılmır, hətta ölkədəki 102-ci bazanın mövcudluğunu tənqid edir. Əvəzində Birleşmiş Ştatlar ve Avropa ile yakınlaşır. Kollektiv gerdiler hərbi sayda effektiv əməkdaşlığın aparılması için ise ülkedeki Rus hərbi varlığına son koymalıdır. Bu perspektivden baxanda Paşinyan hükümeti düşünür ki, təzyiq imkanları güclü olmayan KTMT'den uzaqlaşmaq Rusiya hərbi bazılarının çıxışına zəmin yarada bilər. Amma bu istiqamette de konkret adımlar atmır. En diqqət çeken məqam da budur ki, ermeni resmiler tedbirlerine gitmese bile indiki mərhələdə təşkilatdan çıxmaq planlarının olmadığını vurguluyorlar. Deməli, Paşinyan hükümeti təhlükəsizlik kimi amilləri nəzərə alaraq bu məsələ de ehtiyatlı davranır. Son iki gün ərzindəki Ermənistan rəsmilərindən gələn açıqlama göstərir ki, tam da meyil göstərmirlər Rusiyanın körpülərinin yandırılmasına. Çünki təhlükəsizlik amili, təhlükəsizliyin qorunması və digər qarantor faktlar önə çıxır. Bu təxminən indiki tutduqları mövqedən müəyyən güzəştlər sərgiləyəcəkləri anlamına da gəlir. Amma əks halda qarşıda alınmaz bir burulğana Rusiya ilə toqquşmaya və dəhşətli dərəcədə əzilməsinə səbəb olacaq addımlara doğru gedir. Amma yenə də Ermənistanda böyük tərəddüdün olduğunu demək lazımdır. Ermənistanda hökumətə yaxın olan deputatlar isə prosesi fərqli şəkildə qələmə verməyə çalışırlar. Son dövrlərdə hakim Mülkü Müqavilə Partiyasının üzvləri belə fikirlə səsləndirirlər ki, ölkələri KTMT-dən çıxan kimi Qazaxıstan da prosesə qoşulacaq. Nəticədə buluq dağılacaq. Amma bu, Paşinyanın xarici siyasətindəki növbəti manipulyasiya cəhdi hesab olunur. Paşinyan bugün Minskdə Baş nazir, Xarici İşlər və Müdafiə Nazirləri səviyyəsində keçirilən samitdə iştirakdan imtina etdi. Eyni zamanda o, KTMT-dən çıxmaq niyyətində olmadığını açıqlayır. Bu nədir? İroniya deyil. Təbii ki, bu Ermənistanı mövcud təhlükəsizlik sistemindən çıxarmağa yönəlib. Amma problem ondadır ki, o, KTMT-ni nə ilə əvəzləyəcəyini bilmir. Əslində Paşinyanın KTMT-dən bir mənalı şəkildə imtina etməməsinin səbəbinin qərb olduğu düşünülə bilər. Doğrudur, hazırda Avropa ölkələri, xüsusilə Fransa İrəvana silah göndərməklə məşğul olsa da, bu Ermənistanı Rusiyadan asılılıqdan yalnız tədricən azad edə bilər. Çünki Qərbin təhlükəsizlik sistemi NATO-dur. Şimali Atlantika müqaviləsi təşkilatına üzvlük isə kifayət qədər çətin prosesdir. Belə ki, Avropanın sonsuz yardım göndərdiyi Ukrayna, Gürcüstan və Moldovanın belə alyansa üzv olub ola bilməyəcəyi müzakirə olunur. Üstəlik Qərb üçün kritik əhəmiyyətə sahib olsa belə Türkiyə İsveçə yaşıl ışıq yandırmadığı üçün Stokholm'un üzvlüyü reallaşa bilmir. Bunların fonunda bir neçə dəfə qərbli rəsmilər tərəfindən Ermənistanın da sözü gedən təşkilata qoşula biləcəyinə dair fikirlər səsləndirilsə də, görünür Paşinyan da anlayır ki, başda Ankara olmaqla ölkəsinin üzvlüyü qarşısında ciddi problemlər var. Hakimiyyətin hazırki siyasəti Ermənistanın təhlükəsizlik sisteminin xarici komponentindən məhrum edəcək. Çünki Qərb Ermənistan üzərində təhlükəsizlik çətirini açmayacaq. Təhlükəsizlik məsələlərində yeni tərəfdaşlar axtarışı isə sadəcə olaraq Ermənistan üçün vaxt itkisi olacaq. Bu, ölkədə Ukrayna ssenarisinin təkrarlana biləcəyinə işarə edir. Buna görə də Paşinyan hökuməti gələcək qərb xəyalları üçün xarici siyasətində köhlü dəyişiklik getdiyini ön planda tutsa da, pərdə arxasında heç bir transformasiya getmir. Bu fikrin məntiqi davamı kimi qeyd etmək olar ki, Ermənistan bugünkü KTMT iclasında iştirak etməsə də, təşkilatın baş katibi İmangali Tasmagambetov Minsk samitindən sonra İrəvana səfər edəcəyini, iclasın yekunlarına dair qərarları erməni tərəfinə təhvil verəcəyini açıqlayıb. Belarus Təhlükəsizlik Şurasının dövlət katibi Aleksandr Volfoviç isə bildirib ki, Ermənistan Minsk samitinin heç bir qərarını əngəlləməyib. Yəni gündəliyə çıxarılan məsələlərin həlli üçün Ermənistan tərəfi də daxil olmaqla bütün üzvlər arasında qarşılıqlı anlaşma var. Bunlar isə ona işarə edir ki, İrəvan yaxın gələcəkdə təşkilatdan uzaqlaşmaqla bağlı konkret qərar verməyəcək. Artıq Ermənistanın KTMT ilə bağlı siyasəti və ata biləcəyi mümkün addımlar aydındır. İndi isə sual doğuran əsas məqam Rusiyanın nəyə görə səssiz qalmasıdır. Sözsüz ki, rəsmi Moskva bütün prosesləri yaxından izləyir. Rusiya rəsmilər İrəvandan gələn hər açıqlamaya təcili və adekvat cavab verirlər. Amma Rusiyanın da atdığı addımlar yalnız sərt tənqid və bəyanat məhdudlaşır. Halbuki Rusiyanın Ermənistanda hərbi bazasının və siyasətçilərlə əlaqəsinin olduğunu nəzərə alsaq, deməli bu ölkəyə daha sərt cavab verə bilər. Amma görünür indiki məqamda Moskva buna gərək duymur. Çünki ilk növbədə Ukraynada müharibə davam edir və savaş bitməyənə qədər Rusiya sahibinin digər regionlarda nüfuzunu bərpa etməsi real görünmür. Eyni zamanda Moskva heç buna tələsmir. Çünki Ermənistanı öz hərəkət trayektoriyasında görür və Paşinyanın devrilməsi ilə nəticələnsə belə bu ölkəni qərbə verməyəcəyindən əmindir.